Son dönemde ben baktım ki, fiziki cəhətdən hazır olmayan, psixoloji cəhətdən xidmət eləməyə hazır olmayan adamlar məhkəmə götürülür orduya. Hörmətli cənab general Zakirəsin, bu müdafiə naziri və ordu şəkər zavodu deyil və hansısa fabrik deyil ki, biz işsizliyin qabağını almaq üçün o adamları da cəlb eləyək. Biz əgər müddətdən artıq bir hərbi qulusu götürürsə və yaxşı edirsə götürməkdə, onu fiziki cəhətdən, psixoloji cəhətdən sağlam olaraq önəm verilməlisidir. Bunlar hamısı güya kağız üzərində var. Bu tibbi komissiyadan keçir, o tibbi komissiyadan keçəndə orada psixoloq da var, nevroloq da var, digər həkimlər də var və fiziki cəhətdən də güya bu komissiyadan keçir. Amma hamısı göstərmə xarakterli vərəq üzərindədir. Orada da korrupsiya işləyir. Və korrupsiya işlədiyinə görə orada da bəzən baxırsan ki, fiziki cəhətdən bu adam götürdüyü silah boyutdadır. Və bu manga komandiri olacaq. Psixoloji cəhətdən təmas xəttində xidmət eləməyə hazır deyil. Mən olduğum yerdə bunu gördüm. Acınacaqlı vəziyyətdir. Zabit belə zülüm çəkir onunla. Zabit o adama güvənib təmas, hansısa bir postu, hansısa bir mövqeyi ona itibar edə bilmir. Və düşmən hücum edirsə bu adam onun qarşısında dayansa adam deyil. Və bunlara diqqət etmək lazımdır. Və orduda, bu qalib orduda, köklü islahatlar başlamalı. Və bu köklü islahatlar, əsasən hərbiçinin vəziyyətinin yaxşılaşdırılması, orduda korrupsiyanın metod kökünün kəsilməsi və peşəkar bir orduya keçirilməsi. Az olsun ordumuz, amma daha samballı olsun, fiziki dəyərdən daha hazır olsun. Bunlara keçirilməlidir və məni izləyən hərbiçilər də əsasən nələri mən demək istədiyimi bilir, çünki bəzi şeylərdə açıq hansı problemlər var. Yəni, müharibə dövründən əvvəlki və müharibədən sonraki dövr, yemək təminatı. Bir dəyişiklik yoxdur, yoxsa laf pisə doğru mu gedib? Mən müharibədən öncə açıq deyim ki, mən müharibədən öncə təmas xəttində deyildim. Yəni, təmas xəttində mən posta xidmət eləmədim, mən hərbi sənəzdə xidmət edirdim. Müharibədən sonra biz təmas xəttində, yəni posta oldum və görünən oldu ki, heç nə dəyişmədi, daha da vəziyyət pisləşdi. Əslində, hərbiçilər düşünürdü ki, artıq bizə münasibət dəyişdi, artıq biz qalib orduyuq. Bizim təminatımız, bizim vəzifəmiz, bizə yanaşma, cəmiyyətdə münasibət, hökumətə münasibətli tamam fərqli olacaq. Amma reallıq tamam fərqli oldu da çox təsirdir. Belə olmamalı və bunlar nə qədər gec deyil, bunlar həllini tapmalıdır.